Biz düşündük ki, bəli, bəlkə biz eləyək bunu. Biz elədik, yəni belə hamıya maraqlı oldu və həqiqətən bunun da bizə effekti oldu. Çox maraqlı idi. Yəni qeyri-adi bir şeydi. Gözlənilmirdi belə bir şey və belə deyərdim, uşaqları, gəncləri idmana həvəsini yaratmaq üçün çox əla bir addım idi. Bizim cənab nazirimizin özü də velosiped sürür. Yəni Allah. Bu daha bizdə 2-3 qat daha artıq motivasiya yaradır ki, yəni biz artıq belə deyək, velosipedə rəhbər şəxslə biz artıq bərabər velosiped sürürük. Birinci etap oldu bizdə Pirallahı yolunda. Orada yəni fərdi ötüşmək idi, individual ötüşmək idi, 20 kilometrlik fərdi ötüşmək idi və ondan sonraki etap oldu bizdə Şuşada. Bu nəticəsi olaraq Elçin Əsadov yenidən orada qalib oldu. Həm etapın qalibi oldu, həm ümumi yarışın qalibi oldu. Bu bir çox freestyle növü, yəni trüklər göstərməkdir, velosipedlə hoppanmaq, belə bir şeylərdir. Yəni gənclərimizə daha çox maraqlıdır bu. Onun məşqçi özü təyin edir. Məsəl üçün bu uşağın fiziki göstəriciləri nisbətən zəifdir. Bu trenajora məsəl üçün yönəlinir. Qış aylarında artıq biz istifadə edirik dağ velosipedindən. Mountain bike. Yəni velosipedin insan sağlamlığı üçün, insan orqanizmi üçün ümumiyyətlə, yəni təsəvvür olmayacaq dərəcədə çox xeyri var. Köhnə, yəni əvvəlki illərə nisbətdə xanımların da artıq bu idmana marağı yaranır. Velosiped bir sport növü necədir? İnsanın boyuna görə çəkisini normaya sala biləcək bir idman növüdür. Hər vaxtınız xeyirli olsun. TMB TV-də bizim ailə proqramı efirdədir. Bildiyimiz kimi, ölkə rəhbərliyi Azərbaycanda idman sahəsinə xüsusi diqqət ayırır və bu diqqət gənclərin də marağına səbəb olur və son illərdə Azərbaycanda xüsusi diqqətə səbəb olan idman növlərindən biri də velosiped idman növüdür və bugün efirimizin qonağı Azərbaycan Velosiped Federasiyasının məşqçisi Elçin Qasımov. Elçin bəy, xoş gəlmisiniz verilişə. Salam verirəm, sağ olun, minnətdaram. Sağ olun, yaxşıyam, siz yaxşı olasınız. Biz sizinlə kitab sərgisində tanış olmuşduq əslində. Kitab sərgisi hara, velosiped hara? Bu qəşəng sualı, çox adam bu sualı verir. Yəni orada belə deyək də, idmana aid olan yeganə saha biz idi, velosiped idmanı. Hətta ora gələn digər iştirakçılar da, sərgi iştirakçılarına da maraqlı gəldi ki, inandırım sizə, o kitab sərgisi bir anlıq unuduldu, velosipedə hamının fikri yönəldi ki, bizi də o diqqət cəlb elədi. Bəli, bəli, hamıya o maraqlı gəldi. Suallar verdilər ki, bu necə olur da velosiped sərgisinə aid. Biz sadəcə düşündük ki, bir növ norm belə yaxşı bir tərəfdən reklam ola bilər bizim idmanın tanıdılması üçün. Yəni bizim idman düzdür, tanınır, amma bizim, yəni sırf velosipedçilərin istədiyi qədər tanınmır. Yəni bunu da təbii ki, ölkəmizdə biz çalışırıq ki, hər tərəfli bu idmanı tanıdaq, hər bir sərgilərdə ya ümumiyyətlə televiziya vasitəsilə və yaxud da digər internet portalları vasitəsilə. Bizdə də yəni elə alındı ki, bu sərgiyə düşündük ki, biz də qatılaq. Biz də yoxlayaq, yəni əvvəlcədən düzdür, bizdə məlumat var idi, orada heç bir idman sahəsi yoxdur. Yox idi. Biz düşündük ki, bəli, bəlkə biz eləyək bunu. Biz elədik, yəni belə hamıya maraqlı oldu və həqiqətən bunun da bizə effekti oldu, doğrudan da effekti oldu. Mən birbaşa heç idman sahəsi barədə ümumi məlumat vermədən ilk keçdi elədim bu suala. Bəli. Çünki biz içəri daxil olanda oğlumla gəlmişdi və 7 yaşında uşaq əlbəttə ki, marağı və orada siz velosiped də quraşdırılmışdı və 2 dənə uşaq da üzərində velosiped sürür idmançılar. Bəli. Aha, çox maraqlı idi. Yəni qeyri-adi bir şeydi, gözlənilmirdi belə bir şey və belə deyərdim, uşaqları, gəncləri idmana həvəsini yaratmaq üçün çox əla bir addım idi. İstərdim ki, ümumi bir məlumat verək federasiyanın iş prinsipi ilə bağlı. Deməli, bizdə velosiped idmanında 2022-ci ildən artıq cənab nazir Mədəd Quliyev bizə Velosiped Federasiyasının prezidenti təyin olundu. Və o təyin olunandan sonra artıq, yəni yanvar ayından da belə deyək, idmanda həqiqətən artıq yeni bir oyanış hiss olundu. Yəni bunu mən özüm bir məşqçi olaraq çox belə rahat qaydada deyə bilərəm. Özündə idman sahəsində belə bir marağı var. Bəli, ən çox bizə də bəli motivasiya verən nədir? Bizim cənab nazirimizin özü də velosiped sürür. Yəni bu daha bizdə 2-3 qat daha artıq motivasiya yaradır ki, yəni biz artıq belə deyək, velosipedə rəhbər şəxslə biz artıq bərabər velosiped sürürük. Düzdür, o hər gün bizi ilə sürmür, aydın məsələdir. Amma həftənin, ayın müəyyən günləri var ki, o qoşulur bizə, yəni birbaşa özü məşqləri izləyir. Ona maraqlıdır ki, yəni bu idmanda ümumi prosesimiz necə gedir, o da bir rəhbər kimi kənardan bizə baxıb deyir ki, biz öz səhvlərimizi düzəldə və yaxud da hər hansısa bir işimiz düzgün gedirsə, onu biraz daha da yaxşılaşdıraq. Və yanvar ayından bu yana həqiqətən çox dəyişikliklər oldu bizdə, çox inkişaflar oldu, yəni yeni velosipedlər alındı, müəyyən artıq idmançılar da daha çox cəlb eləməyə başladıq biz, həm milli komandamız da tam formalaşdı və ondan sonra bizim əsas hədəfimiz yarandı,
Şuşada bizdə yarış keçirildi. Bəli. Sual olaraq da qeyd etmişəm ki, Şuşada bir yarış keçirildi. İstərdim bu barədə ətraflı bir məlumat verəsiniz. Deməli, çox şükür Allah, düzdə Qarabağımıza biz geri dönə bildik. Cənab Ali Başkomandanımızın böyük bir şücaəti, böyük bir qəhrəmanlığı sayəsində də biz şəhidlərimizi də unutmaq olmaz, qazilərimizi də unutmaq olmaz. Deməli, bizdə Şuşa yarışına artıq belə bir plan fikir formalaşdı ki, Şuşada da mütləq biz yarış keçirməliyik, həm necə yarış keçirməliyik. Yəni, bunu biz göstərməliyik, həm bu beynəlxalq yarış oldu, yəni xarici idmançılar da gəlmişdi ora, qonaqlar, həm də bizim özümüzə lazım idi bu. Deməli, bu yarış artıq təşkil olundu 9-10 iyul, yəni 2 günlük yarış təşkil olundu. Birinci etap oldu bizdə Pirallahı yolunda. Orada yəni fərdi ötüşmə idi, individual ötüşmə idi, 20 kilometrlik fərdi ötüşmə idi və ondan sonraki etap oldu bizdə Şuşada. Yəni Füzuli hava limanından düz Şuşaya qədər yəni yarış oldu. İlkin etapda bizim yəni 3 yerli komandamız çıxış elədi. Böylər yəni necə? Əsas milli komanda idi və gənc milli komanda idi və bir də triatlondan təşkil olunmuş komandalarımız var idi. Orada iştirak elədilər. Bizdə əsas öz yerli idmançılarımız favorit olaraq Elçin Əsədov var idi, Musa Mükəlizadə var idi və gözlədiyimiz, istədiyimiz şeylər də ki, şükür Allah alındı, yəni qalib gəldi. Elçin Əsədov ilkin etapda, yəni birinci mərhələdə qalib oldu, Musa Mükəlizadə isə ikinci oldu. Üçüncü yeri isə Kristian adlı bir idmançı var idi, Rumıniyadan. O da həqiqətən güclü bir idmançı idi, o da favoritlər arasında idi. O da üçüncü yer oldu. Deməli, ondan bu fərdi ötüşmə idi. Fərdi ötüşmədən sonra növbəti etap bizdə başladı, yəni növbəti gün artıq 10 iyul Füzuli hava limanından start verildi bizdə, 70 kilometrlik məsafə idi. Yollar indi hər halda ora gedən insanlar bilir nə qədər çətin olduğunu, yəni enişdən başlayıb üzü yoxuşa doğru gedirsən, yəni daha da üzü dağlara doğru, yəni nə qədər hündürlüyə qalxdıqcan da, İstər-istəməsəm yol çətinləşir, həm nəfəs alma biraz problem yaranır. Amma bunu da öhdəsindən gəlmək üçün idmançılar çox ciddi məşq eləməlidirlər. Yəni o elədikləri məşqi şuralar biz orada göstərə bildik. Yəni bu nəticəsi olaraq Elçin Əsadov yenidən orada qalib oldu. Həm etapın qalibi oldu, həm ümumi yarışın qalibi oldu. Musa Mikayılzadə isə o yarışda ümumilikdə 5-ci oldu. Onun da 5-ci yer olmasının səbəbi velosipeddə yəni belə bir qanun var. Yəni yazılan və yaxud da yazılmayan qanun, yəni öz digər komanda yollaşına dəstək olmaq üçün. Musa Mikayılzadə də Elçin Əsədova, yəni burada mən Musa Mikayılzadə deyirəm, digər idmançıların da xətrinə dəymək istəmirəm. Yəni onların da adları çoxdur, onları da yəni qeyd eləyib burada yəni çox uzun bir siyahı alına bilər bizdə. Həm də digər idmançıların sırf Elçin Əsədov, yəni komandamızın lideri olduğuna görə ona dəstək oldular ki, Elçin Əsədov da bunun nəticəsində nə öz əziyyətini yerdə qoymadı, nə federasiyamızın əziyyətini yerdə qoymadı, nə də digər idmançıların əziyyətini yerdə qoymadı və bu yarışda belə deyək, nəyə bahasına olur olsun biz qalib gəlməliyik. Çünki biz qalib ölkəyik, bu bizim, biz qalib ölkəyik, yəni biz qalib xalqıq. Ona görə də bizə uduzmaq yaraşmır. Bəli. Yəni öz torpağımızda ilk yarış olduğuna görə. Velosiped yarışında, hətta bütün sahələrdə Azərbaycan hər zaman idman sahəsində mütləq ki qalib olur. Bəli, bəli. Və Əziz Şuşa beynəlxalq yarışı yenidən olacaqmı? Əziz Şuşa yarışı bəli, inşallah gözlənilir. Gələn ildən artıq bu beynəlxalq velosipedçilər ittifaqının siyahısına salınmalıdır artıq. Yəni bu beynəlxalq status dərəcəsi almalıdır. Yəni düzdür, bu keçən bizim ilk yarışımız da beynəlxalq statuslu yarış idi. Amma yəni növbəti il artıq biz 4 etaplı düşünürük. Yəni bu 2 etaplı olmuşdu keçən dəfəki ilk yarışımız. Növbəti isə inşallah qismət olsa 4 etaplı yarış eləmək istəyirik. Artıq bu beynəlxalq daha çox ölkələrin ora dəvət olunması nəzərdə tutulur. Yəni daha böyük bir ətraflı böyük bir yarış olmalıdır yəni və bir digər rayonlardan da mən elə gəlir yollardan istifadə eləyə bilərik. Bu velosiped yarışa görə əladır, yəni nə mənada, həm yollarından istifadə edirik, həm də ölkəmizi, vətənimizi tanıdırıq. Digər gələn xarici qonaqlar istər-istəməz, xarici idmançılardır, xarici medialardır gəlir. Biz öz ölkəmizi, öz ölkəmizin gözəlliyini göstəririk digər bütün ölkələrə və yaxud da bütün dünyaya. Yəni 4 etaplı inşallah gələcəkdə nəzərdə tutulur. Yəni problem olmasa, hər şey qaydasında olsa, mənə elə gəlir ki, 4 etaplı yarış alına bilər. İnşallah, gözləyəcək. O zaman yenidən sizi efirə dəvət edəcək. İnşallah, bəli. Elçin bəy, ən çox velosipedin hansı növünə daha çox maraq var? Deməli, velosipedin ümumən bizdə 4 növ var. Bizdə dünyada daha çox 5 növü var, belə deyək. Amma bizdə daha çox bu 4 növündən istifadə olur. 4 növlər nədir?
Şosedi, trekdi, BMX'di, MTB'di. MTB yani dağ mountain bike, yani o tərcümədə dağ velosipedi növü deməkdir. Bizdə daha çox, yəni 4-də inkişaf eləyib. Amma ümumən dünyada belə deyək, velosipeddən daha çox maraq olan şose və trek növləridir. Yəni digər növlər də təbii ki inkişaf eləmişdi, digər növlər də maraqlıdır. Amma nisbətən favorit olan idman növləri trek və şosedir. BMX idman növü haqqında istəyərdim qısaca da olsa məlumat verim. Bu daha çox adrenalinli idman növüdür. Bəli, gənclər arasında hazırdır. Gənclər arasında bəli, bu bir çox freestyle növü, yəni trüklər göstərməkdir, velosipedlə hoppanmaq, belə bir şeylərdir. Yəni gənclərimizə daha çox maraqlıdır bu. Onun da bizdə treki var. Trekin də uzunluğu 360 metrdir. Bu yerləşir Şıxov ərazisində, yəni velaparkda yerləşir. Yəni qəşəng trekimiz var. Hətta mən bir şey xatırlatmaq istərdim. Bizdə 2018-ci ildə orada dünya çempionatı da keçirildi bizdə BMX-dən. Yəni velosiped növü üzrə dünya çempionatı ilkin olaraq BMX idman növündən keçirildi. Düzdür, halbuki bizdə şose və trek daha çox maraq doğurur. Bəli. Amma gözlənilməz bir hədiyyə kimi BMX-dən biz dünya çempionatı keçirdik. Və ondan sonra bizdə deməli 20 yanvar metrosunda yerləşən velotrekimiz var. Orada həm şose velosipedindən istifadə edirik, həm trek velosipedindən istifadə edirik. Trek ümumiyyətlə 360 metrdir bizdə, beton örtüklü trekdir. 20 yanvar metrosunda yerləşir. Orada deməli bizdə trenajör zalımız var, atletikadan istifadə edirik və futbol stadionumuz var. Bizdə yəni qısaca da olsa bunun haqqında məlumat vermək istəyərdim. Deməli bizdə qısaca da olsa 4 növ, yəni bizdə birləşir idman. Amma əsas bütün hədəflər xidmət edir velosiped idmanına, inkişafına. Onun məşqçi özü təyin edir. Məsəl üçün, bu uşağın fiziki göstəriciləri nisbətən zəifdir. Bu trenajora, məsəl üçün, yönəlinir. Qış aylarında artıq biz istifadə edirik dağ velosipedindən. Mountain bike. Yəni, velosipedin insan sağlamlığı üçün, insan orqanizmi üçün ümumiyyətlə, yəni təsəvvür olmayacaq dərəcədə çox xeyri var. Köhnə, yəni əvvəlki illərə nisbətdə xanımların da artıq bu idmana marağı yaranır. Velosiped bir spirt növü necədir? İnsanın boyuna görə çəkisini normaya sala biləcək bir idman növüdür. Trenajör məsəl üçün istifadə edirik nəyə görə? Bədənin ümumi fiziki inkişafına görə. Yəni qol əzələləri, ayaq əzələləri. İndi müəyyən adamlar, məsəl üçün insanlar düşünə bilərlər ki, qol əzələsinin velosipedə nə aidiyyatı var? Amma çox böyük aidiyyatı var. Nəyə görə? Çünki gələcəkdə idmançılar artıq böyüyəndə 250-260 kilometr məsafəni qət etməli olurlar. Yəni bu birbaşadır, bir nəfəsə də dayanmadandır. Bunu qət eləmək üçün də təbii ki, qollarında da güc olmalıdır. Bu 250 kilometri düşünün, 6-7-8 saat məsəl üçün yarış çəkirsə, bu gəlir bütün yol boyu, dayanmadan. Bəli, dayanmadan, bəli. Burada enişli, yoxuşlu, qar, yağış, hətta isti havalar da olsa belə, yəni yarış demək olar ki, dayanmır, davam eləyir. Bəli. Buna da dözmək üçün gərək insan qolunda da güc olsun ki, 6 saat yəni sükanı saxlamaq olsun. Yəni bu çətin bir şeydir. Ona görə ondan istifadə edirik. Atletika növündən isə ona görə istifadə olunur ki, ayağın cəhdliyi, elastikliliyi, yəni əzələlərin inkişafı. Onlar başqa bir cür ayağın inkişafına bir növ dəstək olur, əzələlərin inkişafına, trenajör başqa cür inkişafına dəstək olur. Amma yekunda əsasən bizdə lazımdır nəyi? Velosipedin inkişafı. Yəni bu bütün növlər, bir şey xatırladım ki, deməli velosiped və atletika idman növləri bir növlə orada deyil də qardaş idman növləri sayılırlar. Çünki hər ikisində ayaqda gedir əsas proseslərdə. Düzdür, artıq yarışların qaydaları, şərtləri başqa cür olur, amma haradasa yəni bir-birinə birləşən idman növləridir. Ona görə biz də həm atletikadan peşəkar müəllimlər ora dəvət eləmişik, onlar da bizə bu işdə dəstək olurlar. Trenajorla bağlıdır, həm xanım məşqçimiz var, həm bəy məşqçimiz var. Onlar yəni peşəkardırlar bu işdə, gənclərimizə, idmançılarımıza bu işdə də dəstək olurlar, öz bildiklərini bizim idmançılarla bölüşürlər. Bizdə orada futbol stadionu da var, futboldan da istifadə edir. Yəni düzdür, futbol yəni peşəkar liqa deyil, sadəcə həvəskar olaraq uşaqlarda bir arada bir baş qatmaq üçün, yəni nə mənada biraz dəyişiklik olsun deyə futboldan da istifadə edirik. Yəni bu qeyd elədiyim bütün idman növləri bizdə pulsuzdur. Yəni orada ola bilər ki, əziz valideynlərə və yaxud da əziz idmançılara maraqlı ola bilər ki, bəli, hər hansı bir növ pulludur, yəni lorid edilədirsə ödənişlidir, xeyr. Hamısı pulsuzdur, ödənişsizdir. Velosipedi biz özümüz də veririk idmançılara. Biz idmançıları ora dəvət edirik, məsəl üçün 10-12 yaşından 13-14 yaşından idmançıları qəbul edirik. Həm qızlara, həm oğlanlara aiddir bu. Bəli. Orada məsəl üçün valideyn düşünə bilər ki, mən övladımı qoymaq istəyirəm deyə ki, atletika məşqinə ayıracam. Yəni sırf atletika ilə məşğul olsun və yaxud da trenajörlə, xeyr, bizdə belə deyil. Necə? Onun məşqçi özü təyin eləyir. Məsəl üçün, bu uşağın fiziki göstəriciləri nisbətən zəifdir. Bu trenajora, məsəl üçün, yönəlinir, orada məşğul olur, idman zalında məşğul olur. Və yaxud da ayağında cəldlik zəifdir, yəni velosipedə görə.
atletika məşqinə yönəldənir ki, bir müddət o cəhdliyi və elastikliyi artırsın, yəni velosipedə davam edə bilsin ki, gələcəkdə velosipeddə uğur qazana bilsin. Yəni əsas hədəflər bunlardır. Yəni məşqimizin qalan hissəsi də keçir velosipedin üzərində. Biz şosedən də istifadə edirik, trekdən də istifadə edirik. Qış aylarında artıq biz istifadə edirik dağ velosipedindən. Mountain bike. Çox üzr istəyirəm, ona qayıdacaq məsələyə. Dediniz ki, uşaqlar üçün belə bir təlim keçirsiniz. Həftədə neçə dəfə, yəni bizi dinləyənlərin əksəriyyəti valideynlərdir. Maraqlıdır, bəli. Amma hər kəsə maraqlı olacaq. Həftədə neçə dəfə, neçə saat? Həftədə deməli ümumən velosipeddə birinci günlər istirahət günü olur. Yəni çox vaxt. Düzdür, bu hər məşqçiyə aid deyil. İndi bu məşqçi ola bilər birinci gündə məşq gününü ora qeyd eləsin, amma digər günləri istirahət günü kimi götürsün. Belə deyək, birinci gün yəni çox vaxt istirahət günü olur. Həm ikinci gündən bazar gününə qədər, 6 bazar da daxil olmaqla bizdə məşqlər var. Məşqlər necə olur? Deməli, hər hansısa bir şagird, yəni məktəbli deyək, məktəbdə oxuyur səhər növbəsində. Səhər növbəsində oxuyursa, biz ona görə avtomatik məşq eləyirik saat 4-də və yaxud da 3-də və yaxud da 5-in yarısı. Yəni, o dərsdən qayıdıb, yeməyini yiyib, istirahatını edib, məşqə rahat gələ bilsin. Və yaxud da gər günorta oxuyursa, uşaq, o səhərlər gəlir, 9-da, 10-da və yaxud da 11-də. Bu, yəni, bu velotrekdin özündə olur. Bəli, bu velotrekdə keçir, amma təkcə bizdə velotrekdə deyil, indi istəyirəm digər yerləri də burada. Buyurun. Nəzərinizə çatdırım, həm bölgələrimizdə də var bu velosiped idmanı, həm də şəhərimizdə, şəhər daxilidir. Deməli, Xətayran 260 nömrəli məktəbin ərazisində də yerləşir. Orada məşqlərimiz keçirilir. Nizami rayon 210 nömrəli məktəbdə keçirilir. Kürdəxan qəsəbəsi 113 nömrəli məktəbin ərazisində keçirilir. Sumqayıt Paralimpiya kompleksində keçirilir məşqlərimiz. Abşeron Olimpiya idman kompleksində və Oğuz rayonunda, yəni orada da Olimpiya idman kompleksində də məşqlərimiz keçirilir. Deməli, yəni istəyən valideynlər, idmançılar, yəni tələbələr, şagirdlər ora müraciət eləyə bilərlər. Məşqlərimiz, bəli, məşqlərimiz hər yerdə, yəni adını qeyd elədim, sırf Velosiped Federasiyasına aid olan bütün idman yerləri, yəni pulsuz fəaliyyət göstərir. Velosipedi də biz özümüz təmin eləyirik. Yəni qalır idmançıların özünə ki, uşaqların özünə gəlib məşq eləyib özlərini. Yəni ən azından biz necə idmana bir deyək də 100 nəfər məşğul olursa, ola bilsin ki, o 100 nəfərin hamısı dünya çempionu olmasın. Bu təbii adi bir haldır, amma ən azından həvəs yaranır. Həvəsdən əlavə bu uşaq sağlam böyüyür. Yəni velosipedin insan sağlamlığı üçün, insan orqanizmi üçün ümumiyyətlə, yəni təsəvvür olmayacaq dərəcədə çox xeyri var. Mən məsəl üçün həmişə belə bir zarafat yanında olsa belə bir misal çəkirəm ki, bir həftə velosiped sürmək daha yaxşıdır, nəyən ki, bir həftə hər hansısa bir 200-300 manatlıq dərman resepti qəbul eləmək. Elə ən yaxşısı bir həftə, belə deyək də, 400-500 manat və yaxud da daha artıq resepti pul verməyə əlimiz gəlir təbii ki, canımızın sağlığı üçün. Elə bir dəfə o 400-500 manatlıq velosipedi alsaq, yəni həm valideynlər özlərinə, həm də öz övladlarına. Yəni belə deyək də, günü bu gün öz övladına valideyn bir 500-600 manatlıq məsəl üçün deyirəm də, və yaxud daha çox və yaxud da daha az velosiped alsa, inşallah ki, gələcəkdə onun 500-600 manat hər ay reseptdə xərcləməyə ehtiyacı olmaz. Yəni mən belə düşünürəm. Yəni əvvəlindən belə deyək də, uşağa yaxşı yatırım eləmək. Yəni velosiped sürsə uşaq daha yaxşı olar. Həm ən azından sağlam böyüyər, həm ondan da əlavə biz öz ölkəmizi, öz vətənimizi də qorumuş olarıq. Yəni nə mənada? Maşından az istifadə eləyib velosipeddən daha çox inkişaf eləyərik ki, həm öz ekologiyamızı qoruyarıq, həm də məsəl üçün baxın qəzaların da qarşısı alınır. Qəzaların qarşısı bəli necə alınır? Yəni Allah göstərməsin, maşında qəza olanda ölüm riski təbii ki daha çox olur, ən azından insan yəni ciddi xəsarət ala bilər. Amma velosipeddə məsəl üçün baş geyim, yəni belə desə şlemdə, yəni onu geyinməyimiz daha vacibdir. Yəni bu mütləq qaydadadır ki, yəni yıxılanda başımız zədə almasın. Və getdikcə də velosiped yolları çoxalır, bəli. Parklarda və xüsusi yerlərdə ayrılır. Bizim söhbətimiz yarımçıq qalmışdı, mountain bike-dan danışırdı. Mountain bike, mountain bike da deməli, o da maraqlı idman növüdür. Bu, əsasən dağlıq ərazilərdə keçirilir. Ekstrem sayılır. Ekstrem sayılır, bəli, ekstrem idman növüdür. Orada da yıxılmaq, yəni belə şeylər var, düzdür. Yəni artıq peşəkarlaşandan sonra texnika, təbii ki, bu idmançı, gənc idmançı gəlib birbaşa ona məşqçi yönləndirmir. Qalx artıq dağdan yıxıl, yox, belə şeylər deyil. Yəni bu zamanla. Da zamanla. Bəli, zamanla. Bu da idmançı ümumiyyətlə gələndə, yəni təzə gənc idmançı gələndə idmana məşqçi ona velosipedin sirlərindən artıq danışır. Sükanı necə doğru tutmaq lazımdır, əyləcləri harda nə vaxt istifadə eləmək lazımdır ki, və yaxud da yıxılanda insan özünü necə qorumalıdır ki, yəni az zədə alsın, yəni ağır zədə almasın deyə. Belə mountain bike-ın özü də ümumiyyətlə olimpiya idman növüdür. Bu olimpiya yarışları da keçirilir, dünya çempionatı da keçirilir. Ümumiyyətlə 4 idman növünü qeyd elədiyim ki, şose, trek, mountain bike və BMX. Bu 4 idman növündə də
Avropa, Dünya Olimpiya yarışlarında keçirilir. Olimpiya növüdür, yəni bu dördü də. Mountain bike adrenalin idman növüdür. BMX-ə oxşar idman növüdür, amma düzdür. BMX-lə MTB, yəni mountain bike-ın arasında çox fərq var. Düzdür, hər ikisi də yəni pedal çevirmək məsələsi olsa da, amma tamamən ayrı-ayrı bir dünyalardır, belə deyərdim. Yəni çünki BMX idman növü keçirilir, xüsusi treklərdə, BMX trekində 360 metrlik. Mountain bike idman növü isə keçirilir, sizin də qeyd elədiyiniz kimi, bu dağlıq ərazilərdədir, meşəli ərazilərdə ola bilər. Amma məsəl üçün MTB-nin də müəyyən bir növləri var ki, o artıq Olimpiya idman növündən də kənardır. Bu Rampage adlı idman növüdür. Kanada'da, Amerika'da keçirilir. Həqiqətən çox çətin bir idman növüdür. Bu Olimpiya növü deyil. Bu ümumiyyətlə çox təhlükəli növ olduğuna görə, yəni bizdə bu keçirilmir. Amma belə əvəzkar məşğul olanlar var bizdə. Amma sırf peşəkar bu işlə hələ ki məşğul olan yoxdur. Onun üçün də məşğul olmaq üçün xüsusi bir batutlardan istifadə olunmalıdır. Xüsusi zallar var. Yəni oradan yıxılanda insan çox ciddi xəsarət ala bilər, hətta ölüm təhlükəsi ola bilər. Yəni bizdə bu idman növləri keçirilmir bu məşq. Əgər kimsə də məşğul ola bilərsə, öz üçün həvəskar olur. Yəni bu təhlükəli idman növü olduğu üçün Olimpiya növüdə deyil bu. Aha, aydın. Bəli. Elçin bəy, bəs xanımların, qızların marağı nə dərəcədədir? Qızların marağı düzdür, əvvəlki illərə nisbətdə artıq daha çox yaranıb, həqiqətən. Bizdə Səhər adlı xanım var, Səhər Mehman. Onun da Instagram və Facebook səhifəsi var. Səhv eləmirəmsə, Velo Təlim Səhərlədir. O xanım da bu velosiped idmanının təbliğatını çox, həqiqətən çox maraqlı bir növ, yəni formada hazırlayır. Bu bulvarda da daha çox, yəni dəniz kənarı parkda da keçirilir. O məşqləri də keçir. Köhnə, yəni əvvəlki illərə nisbətdə xanımların da artıq bu idmana marağı yaranır. Bu da təbii ki bizdə də bir velosiped ailəsi olaraq, yəni velosiped federasiyası olaraq həqiqətən biz də qürur duyuruq ki, xanımlarımız da velosipeddən istifadə edir. Yəni bir növ ola bilər ki, xanımlarda kompleks yaranır. Ay yox, velosiped hara, mən hara, amma yox. Ən təmiz sağlam idman növüdür. Yəni velosiped bir növ necədir? İnsanın boyuna görə çəkisini normaya sala biləcək bir idman növüdür. Yəni həddindən artıq insan köçdürsə onu arıqlanmağında kömək edir. Amma bu belə deyə də kimsə 3 gün velosiped sürər deyər ki, mən arıqlamadım, yox velosiped mənə lazım deyil. Xeyr, bunu mütəmadə eləmək lazımdır. Yəni həm insan öz sağlamlığına görə, həm də ki belə deyək də təmiz havadan istifadə eləsin deyə. Həm də təmiz havadan da istifadə eləmək üçün gərək biz havanı təmiz saxlayaq. Havanı da təmiz saxlamaq üçün maşından bacardığımız qədər minimal istifadə eləməliyik, velosipeddən maksimal istifadə eləməliyik. Məsəl üçün nəqliyyatda da görürük nə qədər tıxaclar yaranır. Amma onu biz çalışıb velosipedə dəyişə bilsək, həmçinin xanımlar da məsəl üçün nəqliyyatdan, maşınlardan istifadə elə, bu gözəl bir şeydir. Say-say bitmir də. Bəli-bəli, say-say bitmir, amma xanımların da həqiqətən velosiped manı, bizdə velosipedçilər də var. Ayan xan Kişiyeva var, Viktoriya var, Sidarenka və yaxud da digər Aybəniz var, yəni digər idmansa, yəni o xanımlar da çoxdur bizdə. Yəni heç biri inciməsin ki, digərlərinin də adını çəkə bilmirəm. Yəni xanımlar var, artıq var. Növbəti verilişdə mən mütləq ki, həmin xanımları da gözləyirəm sizinlə. Bəli, bəli, inşallah gələrlər. Əziz Şuşa Beynəlxalq Yarışı yenidən başlar və həmin xanımlarla və digər iştirakçılarla birlikdə gələrsiniz bizim efrimizə. Sonda istərdim ki, bizi izləyənlərə bir mesaj yollayasınız. Sonda bizi izləyən hər kəsə demək istəyərdim ki, velosiped sürməyə fobiyası olanlar, yəni velosipeddən düşünür ki, bəziləri uşaq vaxtı yıxılmışam, yox artıq mən velosiped sürməyəcəm, amma yenidən yoxlamağa dəyər. Yəni velosipedi sürün, mütləq qaydada velosipeddən istifadə edin. Mənə aid idi o söz. Bəli, velosipeddən istifadə edin, yəni ki, mən sürə bilmirəm. İnsanın yəni düz çox şeyi var ki, onu bacara bilməyəcəyi şeylər yoxdur. Amma velosiped həqiqətən çox rahat, gözəl bir nəqliyyat vasitəsidir. Nə mənada? Öz sağlamlığını qoruyur insan. Yəni bu mütləq dərəcədə. Yəni bundan oyanı yoxdur. İnsan sağlamlığından insan özü üçün önəmli heç nə ola bilməz. Ona görə hər kəsə, həm xanımlara, həm bəylərə, yaşından asılı olmayaraq, işindən, gücündən asılı olmayaraq insanlardan xahiş eləyərdim və tövsiyə eləyərdim ki, velosipeddən istifadə eləyin. Yəni mən sırf demirəm bütün işinizi gücünüzü atın, gəlin oturun bizdə velotrekdə bütün gün velosiped sürün. Yox, amma yəni öz sağlamlığınız üçün biz də görək ki, məsəl üçün velosiped federasiyası olaraq ölkəmizdə, həm Bakı şəhərində, həm digər bölgələrimizdə insanlar velosiped sürürlər. Yəni velosipedi hər kəsə mütləq qaydada tövsiyə edərdim ki, velosiped sürün. Yenə də həm öz sağlamlığımızı qoruyaq, həm öz ekologiyamızı, ana vətənimizi qoruyaq. Yəni biz bu ölkədə yaşayırıqsa, bu ölkəni də qorumalıyıq. Yəni bu barədə. Sonda da bir şey qısaca olaraq məlumat vermək istəyirəm.
Bizim YouTube və Instagram səhifəmiz var, hərəkətə keç. Bu da gözəl bir səhifədir. Yəni həm də YouTube-da videolar hazırlanır orada. Bizim beynəlxalq yarışlarda, yəni Avropa Olimpiya Dünya Çempionatında və digər yarışlarda. Orada böyük bir geniş miqyaslı belə deyək də məlumat var. Video formatı da var, şəkil formatı da var. Yəni hərəkətə keç. Bunu Instagram və YouTube səhifələrində insanlar izləyə bilərlər, əziz tamaşaçılar izləyə bilərlər. Yəni oradan da mənim ola bilsin ki, hər hansı bir şey qeyd eləmək yadımdan çıxıbsa bu veriliş efir ərzində insanlar yəni oradan baxıb nəsə mariflənə bilərlər. Bəli, məlumat ala bilərlər. Elçin bəy, çox sağ olun, dəyərli vaxtınızı ayırıb gəldiniz bizim efirə. Növbəti uğurlarınızı da bizimlə mütləq bölüşün. Mütləq, bəli. Çox dəyərli informasiyalar verdiniz bizə. Çox sağ olun. Sağ olun, minnətdaram, buyurun.